her zaman dönmez gururum. Kollarıma güç veren varım ata. Sen benden iste ki kulluğda durum. Her sözüne can feda varım ata. Zähmetimi çekmişsen ötü billeri. Saçların ağlar karışık o. Ellerimi tutmuşsan güç verip bir ellerim. Ben ki sana her şeyi borçluyum. Sensiz olmaz evladım da bu dünyada. Yoktur ele bir nefer sana hayata. Öğrendim bana mahir ol sözümüz yaşam. Sen benim en büyük dayağım sana yatar. Sen benim en büyük dayağım sana yatar. Zehra, neçə yaşın var sənin? 6. Dünən hara getmişdin sən? Gül bayramına. Hara bak ya. Bəli. Orada kimi gördün? İlham Əliyevi. Gördün onu? Bəli. Görüşdün onunla? Bəli. Nə dedin ona? Dedim ki, İlham Əliyev, yox, İlham Əliyev, siz Heydar babanın oğlusuz. Hə. Helə dedim. O nə dedi? O dedi ki, o da sevindi. Gül bayramında. Uşaqlarla görüşürdüm, uşaqlar məni əhatə etmişdir, hər il mən gül bayramında uşaqlarla görüşürəm. Biri yaxınlaşır, nəsə deyir, o birisi yaxınlaşır, nəsə deyir. Biri gəlir ki, deyir ki, mən sizi tanıyıram, cənab prezident, siz prezidentsiniz. Balaca uşaqlardır, 4-5 yaşında. Bir qız yaxınlaşdı, 4-5 yaşında, deyir ki, mən sizi tanıyıram, siz Heydar babanın oğlusunuz. Bilirsiniz, bu gün eşitdiyim ən gözəl, ən əziz sözlərdir.